bala bu yaxşıdır. Sən Allah, bax canını açdı deyə mənə. Eləmə də günah. Bala bu yaxşıdır. Ay qızım, bu yaxşı deyil. Balacan da sən lazım idi. Sən dedin o yaxşıdır. Tanı yaxşıdır, ağaq bax içində bax, qarpız da düşdü yerə. Gəl mən köməyim. Saxla bunu. Hesablayarsınız? Dedim sənə. Sənə dedim mən. Yabırçı mı? Allah yabır oldu. Neçə kilo olardı? Tip təmiz yer. Kül kimi qarpız idi. Ora qarpız. Ən yaxşısını seçmişdim. Ən qəşəngini seçmişdim. Bax, hamısı sənin cibatından. Ömür boyu elə mübahisə aparırsan adamı. Ayıb da cəmiyyətin içərisində. Nə? Bəs nə? Sən niyə mən götürdün qarpızı götürdün ki? Sən niyə mən seçdim qarpızı götürdün ki? Hansı qarpızı götürdün ki? Təbii ki, sənə şöbəsinə yaxınlaşmanız xayiş olunur. Dəyən ver mənə. Gördün neyinədi sən Allah? Sənə dedim, yaxşı qaydını götürəyim. Gəl, gəl. Bu bizim şəkilimiz. Salam mələyküm. Nə qəşəcə durmuşuq, orada ona bax hələ. İkimiz də burada. Sənə lazım olan şeyləri təyin eləmsən nə olacaqdı? Yeri gəlmişkən, kristalik qabıya maya 750 mm. 5 manat 0.5 qəpikdən düşüb 2 manat mililitr. 90 mililitr. Mililitr. Bir dərə üzümlüsü. Aha. Dən gör neçəyə düşübdü? Kristalex qabiyan mayi 750-liyi 5 manatdan 2-3 manata. Hə, 2.99. Hə, 3 manata demək olar ki. Keçən gəldi. Ən böyüyüdür də 755. 9, a, 9 millisi də var burada. Mən həmişə bir sən hardan alıram? Gəl. Dən bir dən gözlə. Ancaq 750-lər, böyüklər. Yox. Hə. 950-lər də düşüb. Bəs burada 750 yazıb axı. Var da, yenə də var. Ver mənə. Ay, buldu. Qarpızın tüksünü tökdüyürəm. Gəl əvə. Bir təmizlə. Gedim bir təmizlə. Bizə baxın burada. Əsl parlayan sənsən. Buradayıq. Biz buradayıq. Gəlirsən? Gəl. Gəl, gəl, gəl. Yaxşı. Təmizliyinizin aldanışına gitməyin, xərş olunur. Təmizliyinizin aldanışına gitməyin, xərş olunur. O, əldə də falan titirmək. Yox. Yaxın təmizləmək istəyirəm. Yox, yox. Bir əlimizi təmizləmək istəyirsiniz, narahat olmayın. Ora artıq silindi. Biz də sizi salamlayırıq. Gedirəm təmizləmək. Hə, get də. Get sil təmizlə, özün eləmsən, öz günahındır. Gül kimi qarpız seçmişdim, bəyənmir. Yox, o yox, bu, o yox, bu. Mən qarpız seçməyi bacarıram. Silgi gətirərsən oranı silməyə. Özü eləyib, özü də qoy silsin. Özü eləyib, qoy özü də silsin. Gəlmə, özüm danışıram. Özün eləmisən, özün də indi cəfasını çək. Yaxşı, yaxşı, bildik. Gördünüz, oldu üçün. Çox sağ ol. Mən yazdıq, o gün bir dənə balaca qabı saldım yerə, heç o sınmadı. 750 mililik 3 manata düşürüb, 2 manata 99 qəpiyə. Hə. Paşın 3 manata, yəni. Nə yaxşı? Hələ 900 millisi görsən neçəyə düşür? Gedək də. Gəl görürüm. Götürdün, hansınla götürdün? Armud, duşes armud. Özdə duşes armudun qoxusu o qədər gözəldir ki. Amma bazarda da çox indirimlər var, hə? Hə, var, çox. Böyük indirimlər var. Qəşəng indirimlər var. Bax, mən həmişə bilirsən, hardan alıram, qoy göstərim sənə. Bura deyil, o birisi sıra, o birisi sıra, ora. Deyil burada, təmizli şeylər burada. Burada. Yox, yox, orada deyil, gel burada, gel burada. Gel buraya, gel buraya. Geldik. Bakın. Her yerde aşk var. Bunlar balacaları, bunlar 750 milli olanlar, nar.
limon, greyfurt, duşes armud, yaşıl alma. Bu isə ən böyükləridir. Bax, düşüb 4 manat. Bu 1 litrlik olmalıdır, səhv eləmirəmsə. Bu ən böyükləridir. Görsən yetədilər. Dedə böyüklər. Burada da biz varıq. Burada da, burada. Hə. Elə dur. Ha. Deməli bu 1 litrlikdir. Oksikarbon, qablyon mayı. Bu isə, deməli, 750-liyə. 1 litri, sən nə başlıyorsun? Biri 750-dir, biri 1 litrdir. Hə, bax, tut yan bayan. Hə, aşağı tut da o birisini. Əla. Bin yerdə çək. Bax, hər ikisi indirimdədir. Bəli, bazar storda. Bazar stordayıq. 900 millidir. Deyirlər, nə geçən bazar stordur, səliqəlidir. Hə, bu 900 millidir, bu 750-dir. Biz buradayıq. Biz hər yerdəyiz. Gəl bura. Biz hər yerdəyiz. Hanı güllər? Hanı güllər? Gülün, deyən də o. Gəl bura deyirsən, itəliyirsən məni. Yox, bunu tutma. Deyir, gəl bura, itəliyir məni. Dur belə buradan. Deyir, gəl bura, çox itəliyir. Yox, çəkin qabağını tutursan, nə qoyuz qabağını? Əleyküm əsalam. Çəkil, çəkdən əydən. Qarpız, gülün yerinə qəşən qarpız seçmişdim, qoymadım. Sağ ol. Gəl görək, gəl bura, gəl bura. Ver mənə istə, sən əl. Ürəkləri gedib. Nə deyirsən, gəl bura, sonra gəlir sən adam. Düşmüşəm sənin dalınca, gəl. Gəl dalınca. Gəlirəm. Gəl arxamca, gəl. Gəl gedək. Ən azı bazar stora gəlməklə bəlli oldu ki, Kristal X-lərdə endirim var. 750-likdə və 900 millilikdə endirimlər var. Nə gözəl. Sizdə həm sərfəli, həm bol köpüklü, həm oksikarbon texnologiyası ilə istehsal olunur, bilirsiniz kristali. Həm gəlin bazar storlardan bazarlığınızı eləyin. Həm də ki... Endirimlərdən yararlanın. Endirim hər yerdə, bütün piştaxtalarda endirimdir. Bazar stor. Dədə baba, güvənilər. Bəli, buradayıq. Onu da biz götürdük. Yuba, burada göstərə bilərsən bizi. Dostlar, birazdan bir də canlımız olacaq inşallah. Məni göstər də, Simon mənim. Xahiş edirəm. Səni göstər. Əlbəttə. Onda söylə. Söylə. Mənim ən sevdiyim iş evdə hər şeydən yorula bilərəm. Bütün işlərdən yorula bilərəm və olur da. Yəni elə gün olur ki, heç halım olmur. Məncə bütün xanımların başına gəlir bu. Günün sonuna yaxın tez deyirəm ki, zavur işdən gəlir, tez qaçıram hər işi görməyə. Amma bir tək Kristalix-lə qab yumaq mənə ayrı zövq verir. Ayrı belə bir relaks verir. Doğrudan da çox keyfiyyətli, sərfəli və ən əsası endirimli. Elə gördüyünüz biz də sizi sevirik. Hamı söylüyor ki, biz sizi sevirik, biz də sizi sevirik. Buyurun, gəlin bazar stora, həm endirimlərdən yararlanın, həm də ki... Bəli, bizi görmək istəyənlər harada görə bilər? Burada görə bilər. Kristal X-Stentinin yanında ən parlayan, əsl parlayan sənsiniz. Biz seçimlərimizi etdik, ver zəhmət olmasa. 750-liyi də götür. Həm endirimdədir, digər 750-liyi də endirimdədir. Bəli, dostlar. İndi gedək qarpızımızı seçməyə. Biz birazdan canlımı bağlayacaq, növbəti canlımızı açacaq dostlar. Ona görə də izləyərsiniz bizi. Siz Allah yaxşıyın. Bəli, yaxşıyıq, əlayıq. Siz də yaxşı olun. Allahdan sizin də yaxşı olmağınızı arzuluyoruq. Öpürük sizi, sevirik sizi. Bugünkü canlı yayımımız. Salam, necəsiz? Sağ olun. Hoş gördük. Yaxşı olasınız. Hoş alışverişlər. Yoldaşınızdır. Allah sizə həmişə mehriban eləsin. Sizi göstərmək olar. Sizi göstərə bilərəm belə. Ne şirinsiniz ikiniz də. Ne maraqlısınız, ikiniz də şirinsiniz. Çoxlu, siz də şirinsiniz. Neçə ildir evliliyiniz var? 32. 32. 2 yıldan çıxmışdır. 32. Yoxsa ikili hesablanmış mı? Allah sizə can sağlığı versin. Öpürəm sizi. Canınız sağ olsun. Həmişə mehriban olun. Allah bizə də nəsib eləsin o 32 illəri inşallah. Amin inşallah. Əlbəttə, əlbəttə. Sizi sevirik dostlar. Hər zaman mehriban olun. Hər zaman bizi izləyin, səhifəmizi izləyin, səhifəmizi izləməkdə qalın və uğur hər zaman sizlə olsun. Və 1 litrli və 750 litrlik istəliklər endirimdədir. Əldə eləyə bilərsiniz. Bəli. Biz aldıq. Birazdan yenə sizlə belə danışacaq. Get you.
Get you out. Rəyim gedir qab yumaqdan ötürü. Rəyim gedir. Get you. Kristalliksindən qab yumaq üçün rəyim gedir. Ay, yoxsa, rəyim gedir. Gəl, bunu ver, hə?